Salam, xoş gördük hörmətli tamaşaçılar. Yeni TV-də Həqiqət Saatını izləyirsiniz. Hər zaman olduğu kimi biz həftə ərzində baş verən mühüm məsələlər ətrafında söhbət aparacağıq. Həmkarım Ramil Vəlbəyov mənimlədir. Ramil, xoş gördük. Xoş gördük. Sizi də tamaşaçılara salamlayıram. Ramil, mən ondan başlamaq istəyirəm ki, koronavirus pandemiyasından hər zaman olduğu ənənəmizə deyək, sadiq qalaq. Birinci bu məsələ ətrafında söhbətimizi aparaq. Çünki bu həftə çox maraqlı hadisələr yaşandı bu pandemiya ilə bağlı məsələlərdə. Ölkədə sonuncu statistikaya görə 150'ye yaxın yoluxma səviyyəsində biz davam edirik. Və kifayət qədər deyək ki, digər məsələlər də nəzərdə tutulur. Həm bugün aldığımız məlumatlara görə metronun açılmasından bağlı məsələlər var. Məktəblərlə bağlı artıq qərarlar təsdiq olundu. Rayonlara gediş-gəlişin açılmasından bağlı məsələlər də gündəmdədir, müzakirə olunur. Və bunların başında əsas vacib məsələ yoluxma sayındakı müsbət tendensiyanın qorunub saxlanılmasıdır və daha da müsbətə doğru getməsidir ki, bununla biz o açılımları deyə yumuşalmaları daha da geniş görə bilərik. Və mən istəyirəm sənin də bu məqamda fikirlərini alaq, çünki qeyd etdiyim kimi bu ölkə başçısının maraqlı fikirləri oldu koronavirusla bağlı məsələlərdə və bir növ anons verdi ki, yoluxma sayıları aşağı düşərsə və müsbət dinamika qorunub saxlanılarsa, növbəti yumuşaldılma prosesi bizi gözləyir. Bax, belə ölkə başçısının da çıxışında, bu həftəyə çıxışında belə bir anonsu biz hiss etdik, gördük. Ümumiyyətlə doğru deyirsiniz. Həqiqətən pandemiya yenə də istər dünyanın, istər də Azərbaycanın gündəmində olan bir nömrəli bir müzakirə predmetidir. Çünki pandemiya ilə bağlı vəziyyət hələ də həm dünyanı, həm də Azərbaycanı narahat etməkdədir. Doğrudur, indi müəyyən xəbərlər olur ki, vaksin tapılır, sınaqdan keçirilir və digər məsələlər artıq belə deyək, ictimai rəyə yavaş-yavaş yönəldilir. Amma istənən halda yenə də bu virus var, insanları bir-birinə yoluxdurur və əlbəttə ki, xəstələrin sayı dünyada artmaqdadır. Hətta biz sizlə əgər bir ay bundan öncə bu studiyada oturanda danışanda ki, 5 milyon, 6 milyon yoluxma var isə, bugün artıq dünyada 25 milyonu ötən bir yoluxma var. Və bu artıq təbii ki, bir siqnaldır, həyəcan siqnaldır. Xüsusilə də inkişaf etmiş ölkələrdə vəziyyət həddindən artıq acınacaqlıdır. Yenə də qeyd etdiyim kimi, hər dəfə də qeyd edirik, yoluxanların ümumi dünya səviyyəsində olan yoluxanların 50%-ni ilk beşlikdə olan ən inkişaf etmiş ölkələr tuturlar. Amerika Birləşmiş Ştatları, Hindistan, Braziliya, Rusiya, Cənubi Afrika Respublika kimi ölkələrdir. Əlbəttə ki, bu da Azərbaycan üçün bir növ belə deyək, siqnaldır ki, bu virus hələ də tam ölməyib və vaksin tapılana qədər də mütləq qaydada insanların sağlamlığını qorumaq lazımdır. Dövlət öz üzərinə düşəni eləyir, Elvin. Əslində, bunu artıq ictimaiyyət də görür. Bu sahədə həyata keçirilən tədbirlər, görülən işlər demək olar ki, gündəlik olaraq mətbuatın gündəmindədir. Hər kəs oxuyur, bilir, sosial şəbəkədən xəbər tutur. Amma dövlətin gördüyü tədbirlərlə yanaşı insanlar da ən azından düşünməlidirlər. Həm öz həyatlarını, həm ailə üzvlərini, həm cəmiyyəti, bütünlükdə xalqı düşünəcək bir fərd olaraq məsuliyyət hiss etməliyik və hər dəfə də buna çağırış etmişik. Və çox sevindici haldır ki, həqiqətən, sizinlə bu studiyada danışanda 1-2 ay öncəki vəziyyətlə müqayisədə bugün çox böyük irəliləyişlər var. Həqiqətən, uğurlar, nailiyyətlər də əldə olunub və bunu qoruyub saxlamaq lazımdır. Elə uğur, nailiyyət deyəndə adətən görürsünüz ki, bizim siyasi oponentlərimiz başlayırlar ki, hansı uğurunuz var? Ya, ən böyük uğur ondadır ki, bizim 500-600 səviyyəsində olan yoluxmanı bugün artıq salmışıq 100-150 səviyyəsində. İkinci bir tərəfdən, əgər bir ay bundan öncə həmin o 500-600 yoluxma zamanı demək olar ki, heç bir sahə işləmədiyi halda bugün artıq bir çox müəssisələr fəaliyyətə başlayıblar. Artıq məktəblərin belə açılmasına, tədris prosesinin başlanmasına belə gedirik. Bu özü böyük uğurdur, nailiyyətdir. Muzeylər açılıb, mədəniyyət sahələri açılıb, kafelər açılıb, restoranlar açılıb, bərbərxanalar açılıb. Haradan ki insanlar pul qazanırdılar, evlərinə çörək aparırdılar, o sahələr artıq fəaliyyətə başlayıb. Amma bir çox ölkələr var ki, görsək, görərik ki, həmin ərazilərdə hələ də sərt karantin rejimi qalmaqdadır. Yoluxma yüksək səviyyətdə olmaqdadır. Bugün biz baxırıq xarici belə deyək, media kanallarına, hətta bilirsiniz necə anonslar gedir. Misal üçün yazırlar ki, koronavirus pandemiyası New Yorku məhv edir. New York karandı, Amerika Birləşmiş Ştatları, dünyanın ən böyük şəhərdir. Amma o yoluxmanın qarşısını ala bilmirlər. Və yaxud digər şəhərlər olsun, Rusiyanın özündə olsun, Hindistanda olsun, düzdür, əhali nisbəti baxımından bu ölkələrin çox əhalisi var. Yoluxma da ona görə digər ölkələrin nisbətdə yüksək görünür. Amma
Üzr istəyirəm, sözü kəsirəm. Bu məsələdə məni düşündürən məqamlardan biri, sən qeyd etdin bir qədər öncəki ilk beşlikdə olan inkişaf etmiş dövlətlərdə yoluxma sayılarının yüksəlməsi. Mən düşünürəm ki, burada bir növ başqa məqamlar da var. İqtisadiyyatın qorunub saxlanılmasına üstünlük verilməsi məhz o rəqəmləri və itkiləri daha da artırır. Yəni, Azərbaycanda bildiyim kimi, yəni, ölkə başçı dəfələrlə vurur. Birinci amil insan sağlamlığı üzərində quruldu və bu istiqamətdə işlər aparıldı. İqtisadiyyat və digər sahələri bir qədər arxa plana keçirdik biz fikir verdiniz. Mən demək istədiyim odur ki, yəni bu xarici ölkələrdəki o yüksək dinamikanın olması bir növ iqtisadiyyatın qorunub saxlanılmasına hesablanmış adımların məntiqi nəticəsi kimi qiymətləndirə bilərik. Əslində, evim, burada hər bir ölkənin rəhbərliyinin məsələyə baxışı fərqlidir. Misal üçün, Azərbaycanda prezident dəfələrlə ifadə edib ki, bizim qarşımızda iki seçim var idi. Ya iqtisadiyyatı xilas etməlidir, ya insanları xilas etməlidir. Təbii ki, mümkün idi, hər iki variant mümkündür. Amma biz, belə deyək də, nəyi gördük? Prezident xalqın sağlamlığını əsas götürdü. Ona görə də, iqtisadiyyatımızın tənəzzülə uğrayacağını bilə-bilə bu sahəyə getdik. Amma bu günləri biz vəziyyətə baxanda görürük ki, biz düzgün addım atmışıq. Və yəni, onu da söhbət... biz görürük ki, daralma, iqtisadiyyatımızda daralma da o qədər böyük səviyyədə öldü. Yəni, müqayisədə bəzi ölkələr 30%-25% səviyyəsində bizdə çox aşağı bəli. Rəqəmlərlə ölçülür, o da var. Yəni, ötən gün Maliyyə Nazirliyi hesabat açıqladı bununla bağlı. Yəni, gələn ilin dövlət büdcəsindən bağlı müəyyən proqnozlar ifadə olundu. Eyni zamanda növbəti 3 il üçün həm dövlət büdcəsi, həm də iqtisadi inkişafın, makroiqtisadi vəziyyətin proqnozları barədə məlumatlar verdi. Biz gördük ki, çox müsbət tendensiya var. Və sevindirici hal ondan ibarətdir ki, bizim daxildən, yəni hesabladığımız proqnozlar, perspektivdə nə gözləyirsə bunu, Dünya Bankının, Beynəlxalq Valyuta Fondunun və digər iri maliyyə korporasiyalarının verdiyi proqnozla demək olar ki, üst-üstə düşür. Və beləliklə də, aydın olur ki, hökumət vaxtında və düzgün addım atdı. Bir neçə ay müəyyən müəssisələrin bağlı qalması, iqtisadiyyata müəyyən zərər vursa da əhalini xilas etmiş oldu. Ola bilər, bəlkə başqa ölkələrdə düşünürlər ki, mənim 300 milyon əhalim var, bunun 1 milyonu xəstəliyin qurbanı olsa da olar, yerdə qalan 299 milyonu mənə bəs eləyir. Bu prinsiplə yanaşa bilərlər öz işlərinə. Tək ki, iqtisadiyyatı qoruyub saxlasınlar, tək ki, dünyadakı o təsir dairəsini qoruyub saxlasınlar. Amma Azərbaycan həm elə bir regionda yerləşir ki, belə deyək, geosiyasi, geosiyasi oyunların içərisindədir, həm də əhalinin, belə deyək, sağlamlığını qorumaq iqtisadiyyatdan daha vacib idi bizim üçün. 10 milyonluq əhalimiz var. Bizim niyyətimiz, fikrimiz odur ki, əhalimiz daha da artsın, Azərbaycan daha da güclənsin. Çünki geosiyasətdə demografik amil daha vacib rol oynayır. Bunu biz Ermənistanın, Gürcüstanın nümunəsində çox görmüşük. Və bu mənada evrim, mən toxunmaq istəyən bir məsələyə, ötən gün Cənab Prezidentin onlayn şəkildə Fövqəladə Hallar Nazirliyinin bir hospitalın açılışında iştirak etdi. Həmin hospitalın özü koronavirus xəstələri üçün sırf nəzərdə tutmuş bir xəstəxanadır. Və beləliklə də bugün Azərbaycanda bu cür modul tipli xəstəxanaların tikilməsi hesabına artıq 4000-dən artıq çarpayımız var. Bəzən görürsünüz ki, sual verirlər ki, bizim söhbət aponentlərdən gedir ki, bugün yoluxma say həddi 150-dir, xəstələrlə sağalanlar arasında fərq o qədər də genişdir. Təxminən haradasa 1000-2000 nəfər koronavirus xəstəsi var, bu cür ifadə edirlər. Bu boyda xəstəxanaların yaradılmasına nə belə ehtiyac var idi. Əslində, mən burada sadə bir misalla onlara izah eləmək istəyirəm ki, bizim istəyirəm tamaşaçılarımız da bu məsələnin mahiyyətini bilmiş olsunlar. Dövlət idarə etmək məsələsi bir o qədər asan məsələ deyil. Adicə bir ailəni götürək. Hər bir kəs dar günü üçün hansısa bir ehtiyatı görür. Ki, sabahları olmaz başqa cür proseslər gedər, mənim ehtiyacım, köməyimə gəlmiş olsun. Yaxud ailəm acından ölməsin, və yaxud ki, nəsə başqa bir şey olmasın. Bu, belə deyək də, tarixi zəruri şəraitdir. Heç kəs bundan, belə deyək də, sığortalanır. Bəli, ikinci bir tərəfdən, biz nə üçün görürsünüz ki, insanlar maşınını, evini, mülkünü sığortalayır. Niyə? Sabahları bilmədən hansısa bir bədbəxt hadisə baş verə bilərsə, sənin o sənə aid olan mülk zərər görə bilər. Və təsəvvür edin ki, o zərəri qarşılayacaq bilirsiniz ki, hansısa bir mənbə var və beləliklə sizdə rahatlıq olur. Dövlət də eyni ilə. Bax, bu modeli gedə-gedə böyüdək. Dövlət necə risk ata bilər axı xalqını? Heç bir halda. Mümkün deyil bu şey. Ona görə də indidən bu xəstəxanalar yaradılır və Cənab Prezident orada çox yaxşı bir mesaj verdi. Biz bugünə qədər ya tikdiyimiz, inşa etdiyimiz modul tipli xəstəxanaların hesabına 4000 çarpaylıq yer hazırdır. Plus,
Üstəgəl bizim belə deyək, yeni klinikamız var, orada da 600-ə yaxın yer var. Eyni zamanda bugünə qədər son 17 ildə inşa olunmuş 46-dan artıq xəstəxana mövcuddur. Elə deyilmi? Bunlarda da belə deyək, çarpayı yerlər var. Eləcə də bizim belə deyək, uzun müddət dövlətin o idman siyasəti çərçivəsində inşa olunan olimpiya kompleksləri də bu işə cəlb olunur. İkisi belə deyək, koronavirusla xəstəxana çarpayların yaradılmasına istifadə edilir və 300-500 arası çarpayı da orada var. Yəni göründüyü kimi ehtiyat tədbirləri var. Və bu məsələlər həm də imkan verir ki, amil, təbii ki, xəstəxanaların hamısını koronavirusa xəstələrə ayırsaq, digər deyək ki, sağlamlıq imkanı məhdudiyyətləri olan və sağlığına zərər çəkən insanlar deyək ki, çətinlik çəkə bilər. Bu da həm də o baxımdan zəruri amildir ki, gələcəkdə yoluxma sayıları artarsa, artıq biz müəyyən xəstəxanaları geri qaytarır adi vətəndaşların istifadəsinə və koronaviruslar üçün artıq bizim xəstəxanalarımız var. Xəstəlik təkcə koronavirusla məhdudlaşmır ki. Əlbəttə. Bunun vərəm xəstəsi var, bunun onkoloji xəstəsi var, bunun digər xəstələri var. İndi zərurət elə gətirdi ki, məcburən bütün xəstəxanalar koronavirusla mübarizəyə səfərbər olundu. Amma dövlətin bugün gördüyü bu ehtiyat tədbirləri nəticəsində biz belə deyək, gələcəkdə baş verə biləcək bu cür hadisələrdən artıq sığortalanmış olacaq. Artıq bilirsinizmi, həmin xəstəxanalarda sistem elə bir şəkildə qurulub ki, sabahlara bu cür pandemiya olarsa dərhal reaksiya vermək mümkün olacaq. Ümumi oksigen xətti var, reanimasiya xətləri var. İnsanların daxili orqanları belə deyək, yoxlamaq üçün aparatlar quraşdırılır. Bütün bunlar nə deyir? Yəni sabahları biz təbii ki bilmirik 10 gündən sonra, 15 gündən sonra koronavirusla bağlı vəziyyət necə olacaq? Evet. Hətta proqnozlar var ki, görürsünüz, bəzən çıxırlar dünya ekspertləri deyirlər ki, bu 2022-ci ilə qədər davam edəcək. Bu onların fikirləridir. Amma bu xəstəlikdir. Bunun inkişafı insan orqanizmindən asılıdır. Əgər sabahları belə bir artım baş verərsə, bunun qarşısını dərhal almaq üçün dövlət bugündən tədbirini görür. Yəni demək istədiyim ondan ibarətdir ki, bu koronavirusla mübarizə üçün tikilən modul tipli xəstəxanaların hamısı ehtiyat tədbirləridir. Gələcəkdə baş verəcək hadisələrdən xalqımızı sığortalamaqdır. O ki qaldı həmin o belə deyək, yəqin ki siz də o məsələyə getməlisiniz. Çıxışında cənab prezident bəli, bəli. Cənab prezident qanunla bağlı, qanun qarşısında hər kəsin bərabərliyi ilə bağlı çağırış etdi. Bu çox vacib məsələdir. Onlar bəzən görürsünüz ki, cəmiyyətdə elə şəxslər tapılır ki, özlərini qanundan üstün görürlər. Amma mən istərdim ki, tamaşaçılarımız da bilsin və son proseslər də onu göstərir ki, bu ölkədə qanunun aliliyinin təmin olunmasının birbaşa zəmanətçisi elə prezident İlham Əliyevdir. Qanat funksiyası. Bəli. Ona görə bu qanun məsələsi varsa, mütləq qanuna riayət etmək lazımdır. Qanun onu pozmaq üçün deyil. Əgər bu qanuna prezidentin özü nəzarət eləyirsə, riayət eləyirsə, misal üçün görürsünüz, ötən gün açılış oldu. UNEC-in belə deyək, bir korpusunun açılışından bağlı. Eyni zamanda bizim görkəmli bəstəkarların məzun olduğu təxminən 70-dən artıq yaşı olan bir binanı yenidən bərpası zamanı. Daxili, belə deyək, qapalı məkana daxil olan kimi dərhal cənab prezident və birinci vitse prezident maskadan istifadə etdilər. Məsafəni qorudular, sosial məsafəni. Yəni, bunu prezident bir nümunə göstərirsə, mütləq qaydada biz də riayət eləməliyik. Bu məsələlər, bu və digər məsələlərdə desə biz nümunəvi addımlarını çox görmüşük. Yəni, sırf elə bir qanunlu ali məsələsindən götürsək, sadəli rəmzi kimi ölkə başlı daim çıxış edib. Yəni, hərəkətlərində onu nümunə kimi göstərib insanlara. Bax, elə ad günlərini götürüb. Və dəfələrlə ölkə başlısı təm taraflı ad günlərinə bağlı məsələni qaldırıb ki, etməyin, lazım deyil, ehtiyac yoxdur. Necə ki, özü ölkə başlısı cəbhə xəttində qaçqın ailələrlə bir yerdə qeyd edilir. Eləcə birinci vitse-premyer Nəbi xanım da bax bu fikirləri var, bu hərəkətləri var, hansı ki nümunədir. Bəli. Və bu baxımdan dəyərləndirsə elə qanun aliliyi məsələsini doğru mən qəbul edirəm. Bəzi insanlar bilmirəm indi hansı səbəbdən, bəlkə də kiməsə arxalanırlar, necəsə deyil, bilmirəm. Bizim bəlkə də həmin insanlar daha yaxşı bilər ki, nə üçün hərəkətlərə yol verirlər. Amma müəyyən mənada hiss eləyirik ki, özlərini qanunun fövqündə görməyə çalışırlar. İstəyirlər ki, onlar qanunları pozsalar, bunu heç nə olmaz. Yəni, ən azı belə düşünürlər. Amma biz son proseslərdə bunu görürük ki, qanun hamı üçün qanundur və ölkə başçının mesajı da, yəni həm cəmiyyətə, həm də onun məmur təbəqəsinə etdiyi birbaşa açıq mesaj buydu ki,
özü yıkıştırın. Yani qanun hamı üçün qanundur. Burada bəli, bəli, kənar bəli. Bir haldan söhbət gedə bilməz. Burada evin mən bir məqamı da qeyd etmək istəyirəm. O həmin qanundan özünü üstün görən şəxslər adətən öz hərəkətlərinə bəraət qazandırmaq üçün deyir ki, filan yüksək məmur da, vəzifəli məmur da bu işi gördü, filan kəs də bu. Bilirsiniz, bu cür məsələlərdə hər kəs öz əməlinə görə cavabdehdir. Əgər sən başqasını bugün misal göstərəcəksən ki, filan kəs bu hərəkət eləyib, mən də eləyirəmsə, bu düzgün yanaşma deyil. Xüsusilə də uzun müddət dövlət xidmətində olmuş şəxslərə bu aid məsələdir. Yaxşı, indi o el misalında hər zaman belə deyək, məktəb vaxtında da bizə deyə bilər ki, filan kəs elədi, mən də elədim, deyə filan kəs özünü damdan atacaq, sən də atacaqsan məsəli. Düzdür, biraz primitiv də olsa, amma məntiq eynidir. Hər kəs özünün fərdi yanaşmasına görə, hər kəs öz mövqeyinə görə qanun qarşısında cavab verir. O nə deməkdir, başqası elədi, mən də eləyirəm. Bu düzgün yanaşma deyil. İkinci bir tərəfdən onu düzgün qeyd edirsiniz. Görünür ki, burada qanunun açıq şəkildə pozulması o deməkdir ki, görünür kimlərsə özlərini qanundan üstün tutmaqla hansısa dairələrə ya siyasi mesaj ötürürlər və yaxud da ki, bir daxildən gələn o hikkədən doğan bir münasibət ortaya qoymağa çalışırlar. Amma prezidentin qətiyyəti də ortadadır, iradəsi də ortada ki, qanun hər kəs üçün qanundur, hər kəs qanun qarşısında bərabərdir. Kimsə özünü qanundan üstün görəcəksə, kimsə qanunları pozmağa çalışacaqsa, elə misalı dediyimiz məsələlər, son məsələlər, öz cəzasını almış olacaq. Aydın Ramil, baxın, biz indi bu məsələnin üzərinə niyə gəldi və ölkə başçısı niyə bu məsələnin üzərinə gəldi söhbəti də var. Çünki pandemiya şəraitində yaşayırıq. Bunu deyək ki, bu məsələnin yenidən deyək ki, qalxması, aktuallaşması onu göstərən amillərdən biri idi ki, pandemiya dövründə məsələn biz rastlaşdıq. Toy nişan keçirdənlər, toy eləyənlər, əyləncələr təşkil edənlər, hətta yaz mərasimləri keçirən, hətta biz xatırlayırsınız ötən həftələr söhbət eləyəndə Aşura ilə bağlı tədbirlərdən söhbət elədik ki, insanları çəkindirməyə çağırdıq, dedik ki, bu qaydalara əməl eləyin, bəli. Bu şəraitdən əməl eləyin. Amma nə gördük? Bir axund burdan Qusara getdi, Qubaya getdi, məclis təşkil eləməyə biri orada elədi. Səhv etmirəmsə, bəzi qəsəbələrdə axundların hətta deyək, saxlanma halları oldu və yaxud da yaz mərasimlər o kütləvi şəkildə bunu təşkil etməyə çalışdılar və ümumiyyətlə, görünən odur ki, təkcə məmur təbəqəsində yox, eyni zamanda bütün kateqoriyada insanlara eyni dərəcədə münasibət var və qanunun aliyyə hamıya eyni bərabər şəkildə şamil olur. Doğru deyirəm, amma bir məsələ var ki, prezident hər zaman çıxışlarına deyir ki, bir nömrəli xalqın xidmətçisi mənə. Bəli. Yəni, nə demək istəyir? Mənə baxın, siz də söhbət dövlət məmurlarından gedir, dövlət qulluqçularından gedir. Hansılar ki, xidmət sektorunda çalışırlar, daim vətəndaşlar üzlədirlər, onlara öz mesajını ötürür. Bu məsələdə mən razıyam sənlə ki, vətəndaşlar da məsuliyyətli olmalıdırlar. Amma xüsusilə də bu, belə deyək, ictimaiyyətin daim diqqəti üzərində olan dövlət məmurları və digərləri özləri öz hərəkətlərinə nümunəvi olmalıdırlar. Nümunə göstərməlidirlər. Niyə hansısa bir sadə vətəndaş durub deməlidir ki, hansısa məmur özünə toy eləyir, ona söz demirsiniz, mən eləyin ki, məni cərməliyirsiniz. Bu cür ictimai rəy yaratmağa da ehtiyac yoxdur. Əgər cənab prezident bugün hospitalın açılışına onlayn şəkildə qoşulursa, nə demək istəyir? Deyir ki, yəni bunu onlayn şəkildə demək mümkündür də. Və yaxud da ki, sən o toydur, yast mərasimlərində bunlar zəruri hal olmadıqca keçirməyin, ehtiyac yoxdur bunlar. Laf olursa belə ailə daxilində, 5 nəfər, 3 nəfər əyləşdiniz, bunu elədiniz, buna qanun da icazə verir. Amma yox, kütləvi şəkildə toy eləmək, açıq-açıq-açıq-açıq, sonradan məqsədli şəkildə o videolarda, belə deyək, sosial şəbəkələr, media vasitəsində ötürmək, bir tərəfdən qanunun pozulmasına görə ictimai rəydə fərqli münasibət formalaşır. Digər tərəfdən isə qanunun pozulmasına bağlı sərt cəzaların verilməsi məsələsi gündəmə gəlir. Onun görə mütləq qaydada hər iki tərəf bunda mövqe ortaya qoymalıdır. Son olaraq bu mövzu ilə bağlı mən öz fikrimi də söyləyim, yekun fikir kimi bunu qəbul eləyək. Qanunla yaşamaq həqiqətən gözəldir. Yəni sən əgər o qanunlara tabi olursan, o qorunan qaydalara əməl edirsənsə, elə primitivini götürək. Bax, pandemiya dövründə müəyyən qayda qanunlar tətbiq eləyirik ki, tibbi masklardan istifadə eləyək, sosial məsafəni qoyuyaq, dezinfeksiyacı vasitələrdən istifadə eləyək. Yəni bu dövr ərzində bir neçə ayda artıq davam eləyir. Maksimum onlara əməl etməyə çalışıram. Yəni xüsusən qapalı şəraitdə tam əməl eləyirəm və deməyim ki, təbii ki, virus məni istənilən halda yaşaya bilər, elə sənin də, digərində. Yəni o bilə bilmərik. Yəni bəlkə də qorunduğumuz halda belə yoluxa bilərik müəyyən. Amma istənilən halda biz o qanunlara riayət edib həm özümüzü qoruyuruq, həm müəyyən mənada ictimai rəy formalaşdırırıq, nümunəlik göstəririk. Adi tutaq ictimai nəqliyyatdan istifadə edirik. Biz tibbi maskadan istifadə edəndə
digərlərinə də bir nümunə göstərir ki, bəli, biz istifadə elədik, siz də istifadə edin. Və yaxud da ki, sürücü nə üçün biz sosial şəbəkələrdə o məlumatlar da var. Dəfələrlə avtobus sürücüləri ilə sərnişinlər arasında mübahisələr yaranmaqdadır istifadə etmək. Bu yaxınlarda bir insident olmuşdur bundan. Bəli, insidentlər yaşanır. Yəni o baxımdan deyək ki, bu qoyulan qaydalar, qanunlar, tələblər bu cəmiyyətdə bir nizam, intizam yaradan amillərdir və xüsusilə pandemiya şəraitində bunları əməl etmək olduqca vacibdir. Bax, necə deyim, adi bayaq sadaladım qadağalarla bağlı, qaydalarla bağlı virusdan qoruyur. Bizim üçün ondan bir məsələdir. Yəni burada tak, o qərarları verənlər düşünmür ki, sən hansısa bir zəhmət çəkəcəksən və yaxud da çəkməyəcəksən. Burada əsas məqsəd odur ki, sən öz sağlamlığını qoruyasan və öz sağlamlığını qoruduqda tak, mən Elvin, Ramel da qoruyacağım. Digər tak, bizim operator yoldaşlarımız da, digər insanlar da qorunmuş olacaq. Və bu baxımdan qanunlarla yaşamaq, qaydalara əməl etmək hər zaman bizi problemlərdən uzaq eləyəcək. Və bu kimi hallara ümid eləyək ki, bir daha qayıtmarıq, növkə başlı səviyyəsində bu məsələyə qayıtmarıq. Bu nikbin notla bu mövzunu istəyirəm yekunlaşdıraq və keçid almaq istəyirəm başqa bir məsələyə. Bu həftə ən çox müzakirə olunan məsələ sentyabrın ikisində Prezident İlham Əliyevin Yunanistan ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Nikolas Papagrigos'un qəbulu zamanı səsləndirdiyi fikirləridir və bu cəmiyyətdə ümumiyyətlə mən təkcə ölkə daxilində yox, bütün dünyada desəm, bəlkə də Avropa müstəvisində, Yunanistan, Türkiyə və digər ölkələr səviyyəsində çox müzakirə olunan məsələlərdən birinə çevrildi və ölkə başçısı burada çox maraqlı mövzulara toxundu və fikir verdinsə, əvvəlkilərdən fərqli olaraq çox açıq və net şəkildə bu məsələləri ortaya qoydu. Mən bir mövzunu deyim, sonrasını yavaş-yavaş sən deyərsən, mən də eləyərəm. Və ölkə başçısının ümumiyyən mən bu çıxışından gəldiyim qənaət odur ki, siyasətdə, ümumiyyətlə, bütün həyatda səmimi olmaq lazımdır, açıq olmaq lazım və dürüst olmaq lazımdır. Yəni, ötürülən mesaj, dünyaya ötürülən mesaj bundan ibarətdir və ölkə başda orada söylədiyi fikirlər üzərinə hissə-hissə biz məqamı gəldi, hissə toxunaq. Bu, ümumi ölkə başda həmin çıxışı ilə bağlı fikirlərini alaq, sonra yavaş-yavaş digər məsələləri keçək. Prezident İlham Əliyevin Yunanistanın səfirini qəbul edərkən söylədiyi fikirlər, bir deyək də, hər tərəfli şəkildə təhlil olunduqda ortaya çox maraqlı məqamlar çıxır. Birinci məqam ondan ibarətdir ki, prezidentin çıxışı bir daha sübut edir ki, Azərbaycanın xarici siyasətindəki nəzərdə tutulmuş əsas prioritetlər ardıcıl şəkildə həyata keçirilməkdədir. Yəni, Azərbaycan öz dövlətinin dövlət maraqlarını müdafiə etmək naminə, belə deyək, öz prinsiplərinə sadiqdir. Bizim xarici siyasət strategiyamızda nəzərdə tutulan bütün addımlar da belə deyək, ardıcıl olaraq həyata keçirilməkdədir. İkinci bir tərəfdən Azərbaycan, Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsində ortaya qoyduğu prinsipial nöqtə mövqeyi bir daha ortaya qoyduq ki, münaqişənin həlli təkcə Ermənistan və Azərbaycan arasında məhdudlaşmamalıdır. Söhbət burada Ermənistanın bir çox ölkələrdən aldığı maliyyə və silah yardımlarına da toxunmalıdır və yeri gəldikdə prezident açıq şəkildə ifadə etməklə belə bir retorika da ortaya qoydu ki, lazım gələrsə ona kömək göstərən ölkələrin adlarını da açıq şəkildə deyəcəyik, mövqeyimizi də ortaya qoyacaq. Və əlbəttə ki, burada Yunanistanın da adının çəkilməsi təsadüfü deyildi. Yunanistan, Ermənistan, Rusiya birgə hərbi əməkdaşlığı məsələsi var gündəmdə. Yunanistan dəfələrlə yəni Ermənistana açıq şəkildə öz dəstəyini də verir. Hətta erməni soyqırımı ilə bağlı, qondarma soyqırımı ilə bağlı siyasi mövqe belə ortaya qoyub. Yunanistandan söhbət gedib. Və əlbəttə ki, bu məsələdə Azərbaycan öz qəti mövqeyini ortaya qoydu. Və bir növ, belə deyək də, bu günə qədər, ki, ötən dəfə də demişdik bir məsələdir, bu Rusiya prezidentinlə cənab prezidentin telefon danışığı zamanı. Adətən biz rəsmi məlumatlar alanda səfiri qəbul edib, iki tərəfli münasibətlər müzakirə olunub, perspektiv əməkdaşlıq barədə fikir mübadiləsi aparıb və bununla da şablon olaraq yekunlaşacaqdır. Amma biz artıq görürük ki, prezident açıq şəkildə həm də xalqı ilə ünsiyyətə girir. Xalqı maarifləndirir ki, baxın, bugün vəziyyət bundan ibarətdir. Ermənistanın mövqeyi aydındır, Rusiyanın mövqeyi baxın budur, Yunanistanın mövqeyi bundan ibarətdir. Yəni sabahları Əli Kərimli kimi, Cəmil Həsənli kimi, Sevinc Osmanqızı kimi şəxslər çıxıb deyəndə ki, bu hökumət, bu hakimiyyət Qarabağ məsələsini bilərəkdən həll eləmir deyəndə, insanlar o dəqiqə bilsinlər ki, Qarabağ təkcə Ermənistan-Azərbaycan arasında olan münaqişə olsaydı, çoxdan həll olunmuşdu. Amma bugün biz görürük ki, Yunanistan Ermənistana yardım eləyir, Rusiya açıq şəkildə dünə nə qədər silah yardım edirdi,
Yəqin ki, baxdınız artıq bu dünya mətbuatına artıq çıxmış məsələdir. Haber Global Türkiyənin bir belə deyək, YouTube kanalında mən baxdım ki, onlar hətta sentyabr ayının ikisinə qədər Rusiyadan Ermənistana gedən silah daşınmalarla bağlı bütün rotasiyalar göstəriblər. Xəritələri ilə, istiqamətləri ilə birgə. Yəni bu məsələ artıq belə deyək, ictimailəşir, təkcə Azərbaycanın məsələsidir, dünyanın məsələsidir artıq. Növbəti məsələ ondan ibarətdir ki, Azərbaycan bir daha qardaş ölkə olan Türkiyə olan öz dəstəyini ortaya qoydu. Baxın, biz dəfələrlə bunu şahid olmuşuq. Yadınıza gəlirsə, təxminən bir neçə il öncə Şərq tərəfdaşlığı proqramı çərçivəsində ölkələrin görüşü idi. Həmin görüşdə Sarkisyan iştirak edirdi o vaxtı. O başladı orada Türkiyə əleyhinə danışmağa. Cənab Prezident orada nə dedi? Türkiyə burada yoxdur, biz buradayıq. Mən buradayam. Mən sənin cavabı verəcəm. Bu da eyni məsələdir. Son vaxtlar, yəqin ki, eşitmişsiniz o Şərqi Aralıq dənizi akvatoriyasında baş verən hadisələrlə bağlı. Biz görürük ki, Yunanistan əslində Türkiyəni provokasiya çəkməklə böyük bir təxribat etməyə çalışır. Burada iştirak edən ölkələr arasında Fransa da var. Özün NATO da var. Əlbəttə ki, NATO çalışır ki, Türkiyədə onun üzvü olsa da müəyyən mənada neytrallıq göstərsin. Sonuncu məlumata görə, ümumiyyətlə, Türkiyə-Yunanistan məsələdə bir danışıqlar masasına əyləşməyə razılıq verdi. Ancaq o texniki... mən provokativ addımları Yunanistanda hələ də izləyirəm. Yəni, bugün elə bir neçə dəqiqə əvvəl baxdım ona. Səhvləməsə, hökumət rəhbərlərinin çox qəribə bir açıqlaması var idi. Bilirsiniz, NATO çərçivəsində texniki görüşlərin keçirilməsi ilə bağlı razılığa gəlinib. Amma döyüş gəmilərinin önə çıxarılması, keşik çəkilməsi məsələsi. Fransanın da xüsusi məsələlər var. Bəli, Fransa açıq şəkildə Yunanistana dəstək durur və Türkiyəyə təzyiq etməyə çalışır. Bu, həmin Fransadır ki, biz dəfələr haqqında danışmışıq. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində Ermənistanın mövqeyində durur. Baxmayaraq ki, ATƏT-in Minsk qrupunun həmsədlərindən biridir. Belə bir, görürsünüz, nə qədər mürəkkəb bir geosiyasi vəziyyətdir. Həm Azərbaycan ətrafında, həm Türkiyə ətrafında. Əgər bugün bu qədər gərgin bir vəziyyətdə Türkiyə hərbçilərlə birgə gəlib Azərbaycanda hərbi təlim keçib Azərbaycana dəstəyini verirsə, Azərbaycan da öz dəstəyini verməlidir təbii ki, verir də. Bu illərdir sübut olunur. Bu, geosiyasi şəraitdən irəli gələn bir zərurət deyil. Amma çox təəssüflər olsun ki, Azərbaycanla Türkiyə arasında son vaxtlar bu cür qarşılıqlı, açıq şəkildə siyasi hərbi bəyanatların səsləndirilməsi düzdür, indi xarici ölkələr narahat etməlidir, bu normal hal qəbul olunur. Amma daxilimizdəki 5-ci koloniya narahat edir, bu biraz anlaşılan deyil. Bu məsələyə girmədən öncə mən də bu mövzunun bağlı sizə bir nesək gəlməmi deyim. Mən bir qədər öncə sən də fikirlərində vurguladın, ölkə başçısı son açıqlamalarında, elə bax, Vladimir Putinlə telefon danışığında da, Yunanistan səfirinin qəbulunda da çox açıq şəkildə cəmiyyətə və dünyaya deyək ki, o maraqlı tərəflərin hər birində mesajlar ötürür və bu çox açıq və net olur. Və mən düşünürəm ki, ölkə başçısının bax, bu çıxışı bizə çox mətləblərdən xəbər verir. Həm deyək ki, bax, biz jurnalistlər, fəallar, diplomatlar, deyək elə məmur təbəqəsinin özü milli maraqlarla bağlı məsələdə, milli maraqların qorunması məsələsində, qətiyyətlə, açıq şəkildə, haqlı olduğu mövqeydə biz indi bəzi hallarda ölkə başında bir dini eşitmişik ki, bəzi vəzifəli şəxslər kiməsə yaxşı görünmək üçün öz həqiqətləri deməkdən çəkinir. Öz, bu məsələlərlə bağlı ölkə başda açıq və net bizə yol göstərdi ki, milli maraqlarda çox qətiyyətlə və ardıcıl şəkildə prinsipiallıq nümayiş etdirmək. Necə ki, ölkə başda öz nümunəsində bax, bunu göstərir. Bax, digər məsələyə mən toxunmaq istəyirəm. Fərqli ümumiyyətlə həmin çıxışda mən nəyi müşahidə elədim? Xatırlayırsanızsa, həmin gün Yaponiyanın səfirində qəbul etmişdi ölkə başçısı, Yunanistanda. Və iki fərqli bir çıxış izlədik. Azərbaycanın dost tərəfdaşı olan, münasibətləri dinamik şəkildə inkişaf edən ölkələrlə, yəni ən azı münasibətlərdə səmimiliyə yol verən ölkələrlə münasibət necə qurulur və Yunanistan nümunəsində digər ölkələrlə. Yaponiya ilə bağlı məsələdə kifayət qədər əməkdaşlıqdan və digər məsələlərdən söhbət getdi. Ancaq Yunanistanla bağlı məsələyə gələndə ölkə başçısı əvvəlki hökumətlərin əslində belə görünür ki, Azərbaycan-Yunanistan münasibətlərində yeni iş başına gəlmiş, yəni bundan əvvəlki
hökumətin yaratdığı problemlər nəticəsində həmin münasibətlər deyək ki, sıfır səviyyəsini enib və bu günlərində deyək ki, həmin səfirin simasında Yunanistan çox böyük işlər görməlidir ki, o münasibətlər yenə əvvəlki təbii ki, burada səviyyəsindən qayıtsın. İqtisadi və transmilli layihələrlə əlaqəli məsələlər də var. Bəli. Prezident özü çıxışında dedi ki, mən elə bir müsbət məqam tapa bilmirəm ki, Yunanistan Azərbaycanda olan münasibətlərə aid edim. Bu özü çox böyük bir siyasi mesaj idi. İkinci bir tərəfdən bu Yunanistanda hazırda yeni hakimiyyət belə hökumət formalaşır. Bunlar indi Yunanistan daxili məsələlərdir. İndi sabahları bu yeni formalaşacaq hökumət yenidən Azərbaycana qarşı bu cür qərəzli mövqe tutacaq. Bu artıq gələcəyin məsələsidir, perspektivləri müəyyənləşdirəcək. Mən burada başqa detalı görürəm nə mənada. Yunanistan Avropa İttifaqının ən zəif ölkələrindən biridir. İqtisadi baxımdan, inkişaf baxımından. Böhran vaxtında böhran ən vaxtında çox əziyyət çəkən və ən çox borclanan ölkələrdən biridir. 8 dəfədə, 9 dəfədə default səviyyəsinə düşmüş bir ölkədir. Və mən düşünürəm ki, Yunanistanın bəzi hallarda öz iradəsindən asılı olmayaraq hansısa qüvvələrin əlində bir alətə çevrilir. Onun vasitəsilə müəyyən hərəkətlərə yol verir. Bu bir növ əslində bizə başqa mətləblərdən xəbər verir. Yəni dövlət güclü olmalıdır. Dövlət iqtisadiyyatı güclü olmalıdır ki, o müstəqil siyasət yürüdə bilsin. Bax necə ki biz hər zaman səsləndiririk ki, Azərbaycan güclü dövlətdir, müstəqil siyasət yürüdür və digər məsələləri. Bəziləri fərqli yanaşmağa çalışır. Bax elə 90-ları biz nümunə götürsək, zəifliyimiz ucbatından, yəni dövlətin zəifliyinin ucbatından həmin problemləri yaşayırıq. Bəli. Yaşadıq daha doğrusu. Bugün bax Ermənistanla münasibətlərdə də həmin məqamları görürük. Zəif bir ölkə, tutaq ki, Rusiyanın himayəsinə sığınmış bir ölkədir. Sərhədlərini Rusiya qoruyur, müstəqil siyasəti yox. Digər hansısa bir maraqlı qüvvələrin əlində alətə çevrilir. Bəlkə də mən də biraz açıq formada danışsam, elə təxribatların da bəzilər hansısa maraqlı qüvvələrin istəyi ilə baş verən təxribatlar. Bax necə ki Yunanistan nümunəsində də biz bunu görürük. Və mən düşüncələrim bundan ibarətdir. Və onu da istəyirəm qeyd edeyim. Türkiyə ilə bağlı məsələlərdə təbii ki Azərbaycanla Türkiyə münasibətləri tarixi köklərə bağlıdır və bu deyək ki bəlkə də siyasi mühitdə olmayan bir şey qardaşlıq səviyyəsində olan bir məsələdir və ölkə başçısı açıq və birmənalı şəkildə qeyd etdi ki, Türkiyə bizim qardaş dövlətimiz və türklər bizim qardaşımızdır. Bu o qədər açıq mesajdır ki, yəni Yunanlara bir növ tərs şillə kimi bir şeydir. Yəni sən bizdən başqa mövqe gözləməyin. Bəlkə də Yunan səfir başqa hansısa niyyətlərlə gəlmişdi orada ki, söhbət zamanı hansısa başqa məqamlar vardı və hətta jestinə deyək də Azərbaycan dilində müraciətə salamlaşma həyata keçirirdi. Bunların fonunda amma ölkə başçısının açıq və netliyini ortaya qoyması və Türkiyə ilə münasibətlərdə və eyni zamanda o məsələnin üzərinə gəlin. Mən təbii ki, biz bir neçə dəfə danışmışıq yeni dünya düzəni ilə bağlı. Artıq söhbətlərimizdə mən elə ekspertlər səviyyəsində siyasətçilərin də fikri, ümumi maraq fikirləri bundan ibarət ki, beynəlxalq təşkilatlarla bağlı məsələdə və beynəlxalq təşkilatların ümumiyyətlə funksiyalarını yerinə yetirə bilməmə hallarını müşahidə edir. Bəzi hallarda o beynəlxalq təşkilatlar öz funksiyalarını yerinə yetirə bilmirlər və dövlətlər artıq yeni əməkdaşlıqlar üzərində münasibətləri qurmağa çalışırlar. İki tərəfli, üç tərəfli və yaxud da ki, digər formatlarda bu məsələləri qoyurlar. Və Yunanistanla bağlı məsələdir. Onun baxımından da yəni, Türkiyənin Azərbaycanı bugün sıx müttəfiq olması və bütün məsələlərdə birgə hərəkət etməsi hər iki dövlətin maraqlarına və xalqlarının maraqlarına xidmət edən amildir. Mən bu düşüncədəyəm və istəyirsənsəz, yəni bəyək sən toxunmaq istərdin 5-ci kolon təmsilçilərinin bu Rusiya, Azərbaycan, Türkiyə münasibətlərindən bağlı məsələlərdə atdığı iddialarla bağlı fikirlərini eşitsək maraqlı olar. Yəni, evin əslində çox maraqlı məqamlara toxundum. Bir iki əlavəni eləmək istəyirəm. Bu Yunanistanla bağlı çox doğru qeyd etdiniz ki, böhran vaxtı söhbət 2014-2015-ci illərin gedir. Bu Avropanın İtaliya, İspaniya kimi ölkələri kimi yeganə ölkələrdən idi ki, hətta təqaüdləri belə 2-3 ay verə bilməmişdi öz ölkəsində. Küllü miqdarda borclandı. Avropa İttifaqı onlara ümumi şəkildə belə yardım paketi ayırmaq fikrinə düşdü. Sonradan bir neçə dəfə hökumət dəyişikliyi oldu. Yəni Yunanistanda belə deyək də hökumət siyasi, ümumi siyasi xətti həyata keçəcək hökumət sabitliyi belə yoxdur. Və onun baxımından düz doğru deyirsiniz ki, ola bilər ki, müəyyən dairələr Yunanistan vasitəsilə istər Türkiyəyə, istər Azərbaycana təzyiq göstərmək, Ermənistana yardım göstərmək məsələsi və digər məsələlər ola bilər. Aydın məsələdir. Baxın,
Mən İtaliyanın adını belə deyək də, elə belə çəkmədim. Bilirsiniz ki, TANAP layihəsinin ardından TAP layihəsi həyata keçirilir. Evet. Trans Adriatic Pipeline layihəsidir. Bu, belə deyək, Yunanistan və əlbəttə ki, İtaliya vasitəsindən gedib Avropaya artıq çıxmalıdır. Və biz dəfələrlə gördük ki, İtaliyanın daxilində belə TAP layihəsinin həyata keçirilməsinin maneələri oldu. Bu ekologiyanı qoruyanlar adı altında dəfələrlə aksiyalar keçirildi, dəfələrlə siyasi kampaniyalar təşkil olundu və bütün bunlar bir daha onu göstərir ki, həmin bölgədə bir anti-türk, anti-islam ritorikası var. Və çox doğru qeyd etdiniz ki, bugün beynəlxalq təşkilatların artıq o inam, etimad məsələsi tamamilə məhv olmuşdu. Baxın, biz BMT-dən danışırıqsa, BMT Azərbaycanla bağlı, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var, yerinə yetirilmiş. Və yaxud da ki, AŞPA-nın, Avropa Birliyinin, Avropa Parlamentinin, ATƏT-in müxtəlif qətnamələri var. Ermənistan orada təcavüzkar kimi tanınıb. Eyni zamanda Azərbaycan ərazi bütövlüyü rəsmən qəbul edilib, amma yerinə yetirilmir. Və yaxud da ki, yerinə yetirilmir deyəndə biz demirik ki, ATƏT-in üzvü, AŞPA-nın üzvü gəlsin Azərbaycanın əvəzinə torpaqlarını geri alsın. Xeyr, bu missiyanı biz özümüz də həyata keçirə bilərik. Bu bizim, belə deyək, tarixi mənəvi borcumuzdur, doğma torpaqlarımızı geri qaytarmaq. Amma ən azından işğalçı ilə işğalçı kimi danışmaq lazımdır. Sanksiya tətbiq etmək lazımdır. Ona təzyiq göstərmək lazımdır. Necə olur ki, Avropanın bəzi dairələrinin Azərbaycandakı agentləri cinayət törədib həbs olanda Azərbaycanı sanksiya ilə hədələyirsiniz. Amma 1 milyondan artıq insanın hüquqlarını pozub, torpaqlarını işğal edən Ermənistana gözün üstə qaşın var demişsiniz. Bu ikili standartlı yanaşma, bu belə deyək, ortada olan ikrah doğrucu məqam həmin o beynəlxalq təşkilatların etimadını sıfıra endirib. Və bu səbəbdəndir ki, artıq o doğru qeyd etdiniz. Azərbaycan kimi ölkələr iki tərəfli, üç tərəfli, dörd tərəfli artıq əməkdaşlıq prinsipi ilə başlayır. Bəli, bugün Azərbaycan Avropa İttifaqının üzvü deyil. Amma Avropa İttifaqının daxil olan 10 ölkənin strateji tərəfdaşlıq haqqında sazişləri var. Bu o deməkdir ki, beynəlxalq münasibətlərin özündə belə yeni bir tendensiya ortaya çıxır. Və bu çox təhlükəlidir eyni zamanda. İşləmir, ona görə yenilər bu çox təhlükəli bir tendensiyadır. Əvvəllər 2-ci dünya müharibəsindən sonra dünyada polis sistemi qurulmuşdusa, indi artıq o belə deyək, rejimi həyata keçirəcək dövlətlər də yoxdur. Hər hərinin öz marağı var artıq, qorumaq istəyir. Çox danışırıq yeni düzəndən bağlı və mən öz qənaətim bundan ibarətdir ki, əgər bu yeni düzən formalaşırsa və sən bu düzəndə yer almaq üçün, yəni ən azından müsbət yer ala bilmək üçün mütləq güclü olmalısan. Güclü olmalısan. Bəli. Güclü ola bilməsən, orada nə yer ala bilməyəcəksən, nə də hər hansı bir funksiyan olmayacaq. Yəni o baxımdan da hökmən güclü olmaq lazımdır. Bilirsiniz, diplomatiya tarixinin təxminən 300 ildən artıq yaşı var da. Bizim ən böyük dərs çıxaracağımız bu dünya düzəni ilə bağlı məsələ 1-ci və 2-ci dünya müharibəsindən sonrakı vəziyyətlərdir. Ona görə də bu doğru qeyd edirsiniz. Dünya düzəninin yeniləndiyi bir zamanda Azərbaycan mütləq mənada güclü olmalıdır. Mütləq. Və həmin o məsələyə qayıtmaq istəyirəm, Yunanistanla bağlı məsələyə. Çox təəssüflər olsun ki, xarici ölkələri yenə deyirəm, mən anlayıram, başa düşürəm. Onların maraqları var, siyasi, geosiyasi maraqları var. Bəs ölkə daxilində olan, bu xalqdan olan, çox təəssüflər olsun ki, radikal mövqə tutmuş müxalifəti anlamaq olmur. Gəmidə oturub gəmini deşməklə məsələ olmaz. Təsəvvür eləyin ki, Türkiyə Azərbaycana dəstək verir, Azərbaycan da Türkiyəyə dəstək verir, elə deyilmi? Amma Azərbaycan Xalq Cəbhəsi Partiyası, onun sədri Əli Kərimli, Milli Şura, ümumiyyətlə bu cəbhə trolları belə bir təbliğat aparırlar ki, Türkiyə getsin, öz işi ilə məşğul olsun, Azərbaycan öz işi ilə məşğul olsun. Yaxşı, başa düşə bilmirik. Burada ya anti-türk ritorikası var ortada, bunlar ümumiyyətlə Türkiyə əleyhinə çıxış eləyən dairələrin əlində bir oyuncağa çevriliblər. Yaxud da ki, elə bunların məqsədi ondan ibarətdir ki, Türkiyə ilə Azərbaycan arasını vursunlar, bu qardaşlığı pozsunlar və təbii ki, məqsədlərini həyata keçirmiş olsunlar. Anlaşılan deyil, ictimai rəy də bunu bilməlidir, ictimaiyyətimiz də bunu bilməlidir ki, Azərbaycan təkcə Ermənistanla, Ermənistana himayədarlıq edənlərlə müharibə aparmır, mübarizə aparmır. Eyni zamanda onların ölkəmizin daxilində olan, bax bu radikallarla da mübarizə aparır. Bu mənada xalq doğru düzgün bilməlidir. Sosial şəbəkələrdə gedən yanlış məlumatlara, informasiyalara heç bir halda inanmamalıdır. Əvvəldən təhlil eləməlidir, vəziyyəti görməlidir, ondan sonra da qərarını verməlidir. Mən belə düşünürəm.
Əlbəttə ki, bu sosial şəbəkələrin üzərinə gəldin. Manipulyativ addımlar həqiqətən çox böyük informasiyalar olur. Və mən bir məsələnin üzərinə qayıtmaq istəyirəm. Çünki ölkə başçısının həmin Yunan səfərinin qəbulu zamanı söylədiyi fikirlər həm də Dağlıq Qarabağ münaqişəsinin həlli baxımından da vacib məqamlardan biri idi. Çünki bu elə bir vaxtda verilmiş açıqlama idi ki, həqiqətən də tam yerinə düşən və bizim hücum diplomatiyasının necə deyim, yeni məzmun və formasının meydana çıxdığı bir zamanda olduqca vacib məsələlərdir. Bax, ölkə başçısı Rusiya ilə bağlı məsələlərdə çox qətiyyətli bir mövqe ortaya qoydu. Gürcüstan məsələsini də yenə qoydu. Serbiya ilə bağlı məsələlərdə, eyni ilə Yunanistan məsələsində bax. Konkret deyək ki, deməyim ki, tərəfini seç. Amma mövqeyini ortaya bildirməlisən sən ki, hansı mövqedən çıxış edirsən. Xüsusən bizim deyək ki, o Qarabağ münaqişəsindən bağlı məsələ, nəzərə də alsaq ki, son vaxtlar Ermənistan tərəfindən təxribatların sayı da kifayət qədər artıb. Bax, Paşinyan Qarabağ səfərləri var, Qarabağda Livandan gətirilən ermənilərin yerləşdirilməsi məsələləri var, elə Paşinyanın həyat yoldaşının səfəri var orada. Hərbi təlimlərdə iştirak edir. Sülhpərvər imicdə özünü təqdim etməyə çalışır, snayper tüfənginə şəkillər, ismarıcılar, mesajlar ötürməyə çalışır və bu baxımdan yəni çox gərgin bir vəziyyətdəyir. Çünki ermənilər həm də təxribatlarını sadalamağa çalışsaq, ötən gün səhv etmirəmsə, yenə Tovuzun kəndlərindən atəş altına qoyublar və mülki əhaliyə atəş açılır. Bax, bu baxımdan mən düşünürəm ki, biz gərgin proseslərin içərisindəyik. Mürəkkəb proseslər gedir, içərisindəyik və o baxımdan da mütləq diqqətli olmalıyıq və bu baxımdan yəni dövlətimizin yanında olmalı. Dövlətçilik maraqlarından çıxış etmək lazımdır. Sən 5-ci kolon məsələsinin üzərinə gəldin. Bu baxımdan deyirəm, güclü olmaq üçün Türkiyənin, Azərbaycanın Türkiyəyə ehtiyacı var desək, mən səhv etmərəm yəqin ki, çünki hər iki dövlət məqsədləri, məramları bir olan dövlətlərdir. Yəni kimsənin torpağında gözü olmayan heç bir kənar sadəcə öz mövcudluğunu və özlərini gücləndirməklə hərəkət edir və bu baxımdan o 5-ci kolon təmsilçilərinin həyata keçirmək istədiyi kampaniyada təbii ki, sən qeyd edirsən ki, Türkiyə getsin öz işi ilə məşğul olsun. Bu adi belə bir insandan bir 15 nəfər, 20 nəfər bir insan içində söhbət edirsək ki, belə bir fikir ortaya at. Azərbaycanlı qanı daşıyan, Azərbaycanlı olan, ürəyən Azərbaycanlı maraqları üçün çarpışan biri üçün heç bax həmin fikri ortaya atmaz. Bu yəni necə deyim, bəlkə də çox deyirik bu məsələni erməni maraqlarına xidmət edən bir addım. Yəni bunu ancaq bizə düşmən olan ölkə və ya da xalq söyləyə bilər ki, Türkiyə getsin öz işi ilə məşğul olsun. Bu məsələlər var və onu da qeyd edeyim, unutmamışam. İctimai rəydən danışdın ki, ölkə başlayan ictimai rəylə hesablaşır və hər zaman müsbət mesajlarını ötürür. Bu həftə həm də Sosial Tədqiqatlar Mərkəzinin İnam İndeksi 3 prezidentinin fəaliyyəti ictimai rəydə hesabatı da açıqlandı. Sorğunun nəticələri də var idi və çox deyək ki, bax, bizim söylədiyimiz məsələlərdən biz hər zaman deyirik ki, xalq və iqtidar arasında birlik var. Bu birlik aparılan rəy sorğularında da ortaya çıxan məsələdir. 90.8% ölkə başçısına tam etibar etdiyini və onun siyasətini dəstəklədiyini bəyan edib. Belə biz bir növ söhbətimizdə xarici siyasətdən düşmüşkən, qeyd edim ki, 95% xarici siyasət kursumuzu xalq tərəfindən bir o qədər də sadə vətəndaş ordu quruculuğu ilə bağlı. Bəli, eyni zamanda baxın 90 demək olar ki, bütün göstəricilərə baxdıqda biz 89-90'ın üzərində olan göstəricilər, eyni ilə birinci vice prezident Mervan xanımın da fəaliyyətinə çox geniş və insanlarımız ictimai rəydə müsbət əksini tapır və müsbət qiymətləndirir. Bax, bütün bunları da qeyd etmək lazımdır ki, biz indi 5-ci kolondan söhbət açırıq və hətta ki, o adda müxalifət, özdə düşmənçilik mövqeyi sərgiləyənlər, yəni bir bu sorğulara da bir diqqət yetirsinlər və insanların nə düşündüyünü, ictimai rəyin ümumiyyətlə hesablaşmağı bacarsınlar. Yəni, sosial şəbəkədə biz hər zaman üzərinə gəlir, bu ərik ərinin sözü olmasın, fırtına yaratmaqla, hər hansı bir necə deyirlər, səs salmaqla və qışqırbağır salmaqla bu nəticələr həll olunmur. Əlbəttə ki. Sivil bir şəkildə vətəndaşımız xalqın hər bir üzvü aparılan siyasəti dəstəkləyir. İstəyir, ben təkcə xarici siyasət və yaxud da ki, ümumi siyasət kursumuzu götürmədim. Yəni, daxili siyasətdə də, sosial siyasətdə, digər məsələlərdə də, bütün məsələlərdə ölkə başını dəstəkləyən, xüsusilə necə deyim, pandemiya şəraitində yaşayırıq, biz zəhərdən indi danışdığımız məsələlərin üzərinə də gəlirik. Sağlamlığın qorunması ilə bağlı məsələlərdə, insanların sosial rifah halının yaxşılaşması ilə bağlı görülən işlərdə də bu bütün bunlar əksini tapır və mən düşünürəm ki, bu açıqlanan rəy hesabat
tamamilə o reallığa əks etdirən bir məsələdir. Bilmə, əlavələrin varsa qeyd edə bilərsən. Və bu həftənin deyək ki, bizim sonuncu müzakirə edəcəyimiz məsələ Tofiq Yaqublunun həbs olunması ilə bağlı məsələdir. 4 il 3 ay törətdiyi əmələ görə cəzalandırılıb və burada mən düşünürəm ki, məhkəmələr yəni cəzaya deyək ki, əmələ uyğun cəza kəsiblər. Yəni bundan başqa söyləyəcəyim fikir yoxdur. Bu sənin fikirlərin varsa əlavə elə, amma Tofiq Yaqublu ilə bağlı məsələdə tamamilə başqa bir söhbət üzərindən gedəcəm mən. Bəli. Ondan bağlı sənin fikirlərini alaq sonra mən qeyd edim. Aslında sosial şəbəkələrdə Tofiq Yaqublu ilə bağlı Əli Kərimli demişkən fırtınanın yaradılmasının özünün siyasi məqsədləri var idi. Hər şey ortadaydı. Bu barədə şəkillər də var idi, videolar da var idi, şahid ifadələr də var idi ki, Tofiq Yaqublu həqiqətən də dəladuzluq əməli həyata keçirib, kimsə maşınını vurub, vurandan sonra düşüb maşının sahibini və onun yoldaşını belə deyək, təhqir edib, fiziki təzyiq göstərib, zor tətbiq edib, eyni zamanda vint açanla da onlara xəsarət yetirib. Əlbəttə ki, bu bazar ətrafında baş verdiyinə görə həmin ətrafda kifayət qədər insan olub. Görüblər, kim nə edib məsələsi. Əlbəttə şahidlər də var. Amma istər Azərbaycan Xalq Cəbhəsi Partiyasına, istərsə də bu ümumən radikal müxalifət düşərgəsinin tutduğu mövqe bütövlükdə çox ziyanlı bir prosesə aparıb çıxartdı. Əslində, istər Əli Kərminin bəyanatı olsun, istər onun yaydığı statuslar olsun, istər Milli Şuranın, istər Xalq Cəbhəsinin partiyasının bəyanatları olsun, bütün bunlar hamısı ictimaiyyətdə belə bir sual yaradırdı. Əgər bu adam cinayətkar deyilsə, əgər bu adam dələduz deyilsə, niyə bu qədər canfəşanlıq var? Səbəb nədən ibarətdir? Əgər söhbət məhkəmə prosesindən gedirsə, siz əgər Tofiq Yaqubunun günahsız olduğunu sübut etməyə çalışırsınızsa, güclü bir vəkil tutun. Eyni zamanda sübut faktlar gətirin. Bundan gedir söhbət. Əksinə, siz sosial şəbəkədə hakimin də, onun ailəsinin də, şahidlərin də, müstəntiqin də, prokurorun da şəkillərini sosial şəbəkəyə qoyub, təhqir etdirib söyləyəcəksinizsə, bu sizin üzərinizə gələn şübhələri daha da artırmış olacaq. Tofiq Yaqublu ilə bağlı bu aparılan təbliğat ki var, təşviqat ki var. Bunun özü elə başlanğıcdan səhv idi. Belə olan halda həmin o təbliğata aparan Əli Kərimli başda olmaqla digər cəbhəçilərə sual ünvanlamaq istəyirəm də. Misal üçün eyni dələduzluğu başqa bir şəxs tutub, görüb. Doğrudurmu? Sən nə üçün həmin şəxs üçün də eyni qaydada aparmırsan işi, təbliğatı? Bugün gedək, istənilən bir həbsxanada bir görüş keçirək. İstənilən həbsxanada görüş keçirək, oradakı həbsdə olan dustaqlarla söhbət aparaq. Onların 99% sizə deyəcək ki, mən günahsız buradayım. Bəli. Mənim heç bir günahım yoxdur. Bu bir, belə deyək, dustaq psixologiyasıdır. Çünki bunlar bura gələnə qədər uzun bir tədqiqat dövrü keçiblər, araşdırıblar, sübut faktlar ortadadır. Eynilə də Tofiq Yaqublu. Sən əgər cinayət törətmisənsə, dəlizluq törətmisənsə, bunun mütləq qaydada hüquqi məsuliyyətini anlamalıydın. Amma məhkəmə qarşısında aksiyanın keçirilməsi, siyasi bəyanatların səsləndirilməsi, Tofiq Yaqublunun adının bilərəkdən hansısa QHT-nin hesabatına salınması, bütün bunlar bir daha onu göstərir ki, həqiqətən də Tofiq Yaqub bu əməli həyata keçirib. Və bugün cəbhəçilərin də gördüyü işlər buna işarədir. Amma bir tərəfdən də bəzi müxalifət daxilində indi bir-birilə yola getməyən qüvvələr var təbii ki. Onların biz belə deyək, statuslarını, bəyanatlarını izləyəndə çox fərqli bir məqam ortaya çıxır. Söhbət nədən gedir? Ötən gün Qiyas İbrahimov belə deyək, bir status paylaşmışdı. Əslində o, mən tamaşaçılarımız üçün də deyim, biz dəfələrlə burada səsləndirmişik, hətta videonda göstərmişik. Əli Kərimlinin qəbul etmədiyi şəxslərdən biridir. Qiyas İbrahimov. Çünki o tək başına hansısa bir etiraz aksiyası keçirərkən Milli Şuranın ümumilikdə keçirdiyi aksiyadan daha çox baxış yığır. Baxış daha çox layiq yığır. Bu da Əli Kərimlini qıcıqlandırır. Ötən gün statusunda yazır ki, Əli Kərimlinin də, Arif Hacının da bütövlükdə söhbət Xalq Cəbhəsi və Musavatdan gedir. Tofiq Yaqublu ətrafında bu qədər ajitaj yaratmasının əsas səbəblərindən biri elə Tofiq Yaqublu olan nifrəti artırmaqdan ibarətdir. Nə üçün? Çünki Tofiq Yaqublu ilə bağlı gedən proses sonda elə dönə bilər ki, Əli Kərimli də, Arif Hacılı da onun kölgəsində qala bilərlər.
Başa düşürsünüz. Söhbət burada nüfus savaşından gelir. Və bu çox maraqlı məqamlar ortaya çıxır və bu baxımdan elə yaxşı ki bu məsələyə toxundunuz, bir daha qeyd etmək istəyirəm. İstər sosial şəbəkə iştirakçıları bu qabağına belə bir xəbər çıxanda və yaxud da ictimaiyyətimiz bu barədə eşidəndə birinci növbədə düşünməlidirlər ki, ölkədə nə qədər dustaq var da? Niyə görə məhz Tofiq Yağulu ətrafında bu qədər ajitaj yaradılır? Amma bir məsələni mən qeyd edeyim. Əslində, mənim Tofiq Yağublu ilə və bunun ətrafında yaradılan şov ajitajı məsələsində bir məqam diqqətimi cəlb edir. Fikir versən və diqqətli tamaşaçılarımız, yəni bu sir olan bir şey deyil, yəni hər kəs araşdırıb görə bilər o məsələni. Təbliğat forması iki istiqamətlidir bu məsələdə. Bir istiqamət ölkə daxilində hesablanmışdır. Tofiq Yağublu Qarabağ qazisidir, Qarabağ döyüşçüsüdür, tam ki, siyasi mübarizə aparırıb, öndə gedən olub, filan fəş məkan və bu məsələ. İkinci bir istiqamət var, beynəlxalq aləmə, beynəlxalq o, deyək ki, onların o qram qalacaqlar, bu deyək ki, çörək olan yeri desək, belə bilmirəm necə səslənir o fikir, yəni pul hardan gəlirsə o istiqamət də var. Orada biz nəyə müşahidə edirik? Bu, Qarabağ qazisi, Ermənistanın Qarabağ döyüşlərində iştirak etməsi ilə bağlı ingiliscə mətnlərdə bir cümlə belə keçir. Sadəcə qeyd olunur ki, siyasi məhbusdur. Bəli, Tofiq Yağublu siyasi məhbusdur, dəfələrlə həbs olunub. İndi də siyasi fikirlərinə görə bu kontekstdə həbs olunub. Yəni bu həbs bir növ siyasi motivlidir. Bəli. İndi bax bir maraqlı məqam çıxır. Nə üçün? Daxili hesablanmış məsələlərdə sən qeyd edirsən ki, Qarabağ məsələsi və insanların bir növ hissiyyatına toxunan məsələlərdir ki, hökumət hər hansı bir qazini həbs etdirir, Qarabağ döyüşçünü saxlayır hər hansı fikirlərinə görə. Bu rəyi yaratmağa çalışırlar, amma xaricə istiqamətlənmiş istiqamət tamamilə başqa kontekstə gedir. Mən düşünürəm ki, ötən gün mən bununla bağlı bir məsələni də gördüm. Deputat Erkin Qədirlinin fikirləri var idi. O da elə aşağı yuxarı bu məsələnin üzərinə gəlmişdi ki, nə üçün bax təbliğat forması iki istiqamətli gedir. Və fikir verdinizsə, Erkin Qədirlinin topu tutulmuşdular. Sosial şəbəkədə ona deyilməyən söz, söylməyən söyüş bəlkə də qalmamışdı. Yəni, mən bunu müşahidə elədim və əgər bax, söylədiyim bu ikinci istiqamət, yəni beynəlxalq aləmə, o hansı ki beynəlxalq təşkilatlar var, yeri gəlmişkən Human Rights Watch, artıq onlar bəyanatları var və hazır şübhə etmirəm ki, hazır mətnini və onlar da gözləyirdi ki, həbs cəzası nə qədər olacaq. Mütləq həbs olacaq. İndi ola bilər ki, il fərqi ola bilərdi, müddət müəllimdən bağlı hər hansı bir dəyişiklik ola bilərdi. Amma istənilən halda bunlar hazır idi, o mətn hazır idi və saat çəkmədi üzərindən həmin bəyanatlar yayıldı. Və mən düşünürəm ki, elə əsas məqsəd bu məsələdə bir növ pandemiya şəraitində çəkdikləri zərərləri Tofiq Yağublu vasitəsində bir növdə iqtisadi kompensasiya etməyə çalışırlar. Çünki başqa bir məqsəd arxasında görə bilmirəm. Çünki bir insan əgər hər hansı bir xəta törədibsə, hər hansı bir deyək ki, qanun pozuntusu varsa, mütləq hüquqi cəzasını almalıdır. Yəni bu sənə də, mənə də, digərinə də, başqa bir şəxsə də hamıya aid olan bir məsələdir. Və onun üzərində hər hansı bir siyasi motiv axtarıb qeyd etdiyim kimi ikinci istiqamətdə sən beynəlxalq təşkilatlardan qrant almaq üçün sırf Qarabağ məsələsini oradan çıxardırsan və yeri gəlmişkən mən keçən verilişlərimizdən birində də qeyd etdim diaspor təşkil nümayəndələrimizdən birinin sözlərindən ki, sən Qarabağ və Ermənistan bağlı heç nə danışmayacaqsın. Bunlar da xaricə çıxan informasiyalarında o barədə heç nə danışmır. Çünki o mənbələr müəyyən deyək ki, maliyyələşdirir o məsələlərini və burada da əsas maraqlı tərəf elə ermənipərəsi və ermənilərin təşkilatları və bu vasitə ilə o pullar alınır və bir qədər öncə toxunduğumuz Türkiyə məsələsində. Və biz bir növ necə deyim, bütün proseslər bir-birinə bağlı şəkildə gəlir. Yəni bu daxili proseslərə fikir bildirirlər, hər hansı bir rəy formalaşdırmağa çalışırlarsa, bir-birinə zəncirvari bağlı olan bir məsələdir və son nəticədə biz təhlil eləyib üzərinə gedəndə görürsən ki, həqiqət tamamilə başqa bir şeydir. Və məqsəd deyək ki, maddi qazanc götürmək və milli maraqlar üzərindən alver etmək vasitəsidir. Mən başqa cür görmürəm bu məsələni və ona görə Tofiq Yağublu ilə bağlı məsələdə mənim qəti mövqeyim bununla bağlı. Yəni başqa düşünmürəm. Siyasi oyunlar törətməyə çalışırlar və hər hansı bir qrant və iyanədən başqa heç bir şey yoxdur ortada. Aydındır. Amma mən istərdim ki, bizim həm tamaşaçılarımız, istərsə də qulaq asan sosial şəbəkə iştirakçıları bir həqiqəti bilməlidirlər ki,
Nə qədər ki Xalq Cəbhəsi Partiyasının başında Əli Kərimli var, o çalışacaq həm Xalq Cəbhəsinin, həm də Milli Şuranın timsalında, belə deyək, güya Azərbaycan hakimiyyətinin düşmən olaraq gördüyü sırf qüvvələr bundan ibarətdir. Ona görə bunlara qarşı ölkədə güya repressiya var, təzyiq var falan. Bütün bunların hamısını, belə deyək, o atmosferi formalaşdırmağa çalışırlar. İkinci bir tərəfdən, Xalq Cəbhəsi, xüsusilə Əli Kərimli, sosial şəbəkələrdəki o təhqir kampaniyalardan sui-istifadə edərək özlərini qanundan üstün göstərməyə çalışırlar və belə bir təsəvvür formalaşdırmağa çalışırlar ki, hansısa bir cəbhəçi sabah gedib quldurluq, soyğunçuluq eləyəndə, cinayət törədəndə ona siyasi mövqeyinə görə toxunmasınlar, hansısa müstəntiq o işi öz üzərinə götürməsin, hansısa məhkəmə hakimi bu işə baxmasın, çünki onun özü, ailəsi təhqir olunacaq. Belə bir stereotip də formalaşdırmağa çalışırlar. Bir növ, belə necə deyim, mənəvi terror. Bəli, mənəvi terror həyata keçirirlər. Bu mənada mən deyirəm ki, sosial şəbəkə iştirakçıları prosesə baxanda bu kontekstdən yanaşsın. Yəni, bizim dediyimiz istiqamətlərdən yanaşsalar, tamamilə oyunun nədən ibarət olduğunu bir daha görmüş olacaqlar. Mən söylədiyim fikir, yenə də müşahidələrimə əsaslanan bir fikir. Bəli. Əgər sən təmizsənsə, həqiqətən dediyinin üzərində durmaq istəyirsənsə, razıyam. Gəl o Qarabağla bağlı məsələnin də hesabatları və yaz, münasibət bildirsinlər. Yəni, ən azı, necə deyim, bir müxalifət adı üzərinə götürmüş bir təşkilatın münaqişə ilə bağlı gördüyü bəlkə də ən müsbət işlərdən biri olar. Hansısa bir təşkilatda sən fikri çatdıra bilərsən ki, bəli, topik qaldı. Adı bir məsələ deyil bu. Ermənistan döyüşü. Təsəvvür edin ki, sən əgər özünü bir vətənpərvər təşkilat kimi göstərirsənsə, bircə dəfə də olsun beynəlxalq təşkilatlara Qarabağla bağlı müraciət elə. Eləməmsən. Və yaxud da ki, özü keçən dəfə müsahibəsində deyir ki, Əli Kərimli, biz bu aksiyanın, hansı ki Milli Məclisin zəbt eləməyə çalışan cəbhəçilərin həbsindən sonra, təkcə cəbhəçi həbs olunmamışdır, cəbhəçilər də var idi onların içində, deyir biz Twitter üzərindən beynəlxalq təşkilatlara, müəyyən siyasətçilərə təzyiqlər elədik ki, niyə susursan? Və yaxşı, bunu əgər eləyə bilirsən, sən niyə Qarabağla bağlı eləmirsən? Niyə qaçqınlarla bağlı elə bilmirsən? Niyə bugünə qədər Ermənistanda həbsdə qalan Şahbaz və o Dilqanla bağlı eləmirsən? Demək ki, ortada konkret siyasi və şəxsi maraq var. Söhbət bundan gedir sadəcə. Təbii ki, yenə deyirəm, bax, bugün sosial şəbəkədə əsasən sosial şəbəkə üzərindən hərəkətə keçirlər. Yəni, o Tofiq Yaqublu ilə bağlı məsələdə düzdür, hesabatları gəlir, amma son məqsədlərindən biri elə həm, necə deyim, maliyyə pul qazanmaq məsələsidir və pulu da verən şəxslər, deyək ki, o dairələr heç də sağlam, deyək ki, şəkildə o pulları vermirlər. Məqsədləri Azərbaycanı qarşı bir qaralama kampaniyası. Çaldığı havaya da oynadırlar. Yəni, başa düşdüyün və mən son olaraq öz fikrimi söyləyeyim. Biz elə düşünürəm ki, bizim müzakirələrimizin ruhuna da uyğun gələn bir məsələdir. Ermənistan, Yunanistan, elə bizim 5-ci qalan təmsilçilərin bir məsələyə həmişə bir tövsiyə kimi deyim. Deyirlər, insanın ağlının azlığı zərəri yoxdur, əsas olan öz ağlı özünün olsun. Yəni, digərlərin ağlının oturub durmasın. Bəli, bəli, bəli. Biz Yunanistan nümunəsində də bu məsələni görürük. Ermənistan nümunəsində də, elə bizim 5-ci qalan təmsilçilərin nümunəsində də. Elə. Yekunlaşdıraq artıq, hı. Mən bildiyim qədər, kifayət qədər bütün mövzulara toxunduq, ətraflı müzakirə apardıq. Təşəkkür edirəm sənə də iştirak elədin. Çox sağ ol. Hörmətli tamaşaçılar, Həqiqət Saatı bu həftəlik işini yekunlaşdırır. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.